Prezident İlham Əliyevin ölkədə avtomobil yollarının yenidən qurulması və reabilitasiyası istiqamətində həyata keçirilən işlərin davamı olaraq M5 Yevlax-Zakatala-Gürcüstan Respublikası ilə dövlət sərhəddi avtomobil yolunun Xaldan Şəki hissəsinin əsaslı şəkildə yenidən qurulması ilə bağlı tapşırıq və sərəncamları əsasən Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan təmir tikinti işləri yekunlaşdırılıb. M5 magistralının yenidən qurulan hissəsinin uzunluğu 46 kilometrdir. Yolun sözü giden hissəsi 2-ci texniki dərəcəyə uyğun olaraq inşa edilib. Yolun ümumi eni 15 metr olmaqla burda 7.5 metr enində hərəkət hissə və hər bir istiqamət üzrə 3.75 metr enində çiyinlər daxildir. Layihə çərçivəsində köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb Yolun köhnə və yararsız qruntu qazılaraq çıxarılıb, əvəzinə yararlı material tökülərək kipləşdirmə və qaya dolğusu işləri aparılmaqla yeni yol yatağı inşa olunub. Torpaq işlərinin ardındanca optimal qırmadaş və qum-çınqıl qarışıqlarından istifadə olunmaqla yol əsası inşa olunub. Yol boyu əlaqələndirici bitum səpilməklə 27 santimetr qalınlığında 3 laydən ibarət yeni asfalt beton örtüyünün töşənməsi işləri aparılıb. 46 kilometrlik yol boyu yolun 1.8-ci kilometrində, Alıcan çayı 9.5-ci kilometrində, Şirvan kanalı və 36.6-cı kilometrində Dəhnə çayı üzərində olmaqla 3 avtomobil körpüsünün inşası aparılıb. Müvafiq olaraq körpülərin uzunluqları 67, 76 və 61 metr təşkil edir. Bundan başqa yol boyu köhnə su ötürücü boruların yenilənməsinə də ehtiyac olduğundan müxtəlif diametrlərə malik 106 borunun inşası aparılıb ki, bunlardan 12-si düzbucaqlı su keçidləridir. Layihəyə uyğun olaraq yol boyu 7 nöqtədə yeraltı kəsit tikilib. Magistral yolun zəruri nöqtələrində 44 avtobus dayanacağı quraşdırılıb. Layihə çərçivəsində magistralın 46-cı kilometrindən ayrılan və Şəki şəhərinə qədər uzanan 12 kilometrlik Respublika əhəmiyyətli yolunda 3-cü texniki dərəcəyə uyğun yenidən qurulması işləri aparılaraq yekunlaşdırılıb. İki hərəkət zolağlı olmaqla yolun ümumi eni 12 metr təşkil edir. Analoji tikinti işləri bu yolda da görülüb Respublika əhəmiyyətli yolda 5 avtomobil körpüsü inşa olunub. Körpülər yolun 0.4-cü kilometrində dəmir yolu, 0.7-ci kilometrində Əyriçay, 1.4-cü kilometrində Güncüçay, 4.6-cı kilometrində Sarı Qobuçay və 5.2-ci kilometrində Qara Su çayı üzərində salınıb. Körpülər 2-3 aşırımlı olmaqla uzunluqları 49, 61 və 76 metr təşkil edir. Keyd etdim ki, Yevlax-Zaqatala-Gürcüstan əla dövlət sərhədi avtomobil yolu ölkənin şimal-qərb istiqamətindən Gürcüstan sərhədinə doğru istiqamətlənən və respublikanın ümumi yol şəbəkəsində xüsusi əhəmiyyətə olan ikinci texniki dərəcəli magistral avtomobil yoldur. Əsas şəkildə yenidən qurulan xaldan şəki hissəsi magistral yolun tərkib hissəsinə aiddir və iki rayonun inzibati ərazisində keçməklə bir neçə yaşayış məntəqəsini də birləşdirir. Bu yzdan yolun yenidən qurulması yoldan istifadə edən bütün vətəndaşların gediş-gəlişini rahatlaşdıracaq. Gürcüstan əks istiqamətdə yük və səninin daşmasını xeyli asanlaşdırmaqla kənd təsərrüfatının və turizmin inkişafına gətirib çıxaracaq. Xatırladaq ki, bundan əvvəl magistralın 40 kilometr uzunluğa malik Zakatala, Balakəm, Mazımçay hissəsi əsaslı şəkildə yenidən qurularaq istifadəyə verilmişdi.